Biləsuvarda Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olunan bilik yarışının layihə təqdimatı keçirilib. Rayon İcra Hakimiyyətinin təşkilatçılığı eləcə də sosial tərəfdaşların birgə dəstəyi ilə həyata keçirilən layihə artıq bir aya yaxındır ki, davam edir. Bilik yarışına rayonun müxtəlif təhsil ocaqlarından seçilmiş 8, 9, 10-cu sinif şagirdlərindən ibarət 100 mükafatlıq yer üçün 100 şagird cəlb olunub. Birinci mərhələdə şagirdlər Ulu Öndərimizin həyatı vətənə xidmət nümunəsidir mövzusunda esse tapşırığını yerinə yetirdikdən sonra Ulu Öndərin həyat və fəaliyyəti eləcə də vətənpərvərlik və şəhidlik zirvəsi mənəvi dəyərlərimiz istiqamətində 25 sualdan ibarət test suallarını cavablandırıblar. Sonda 100 şagirdin hər biri mükafatlandırılıb. İlk 4 yerin qalibinə isə müvafiq olaraq pul mükafatları təqdim edilib. Məqsəd ondan ibarətdir ki, Ulu Öndərimizin irsinin, onun həyat fəaliyyətinin məktəblər arasında, yəni gənc nəsil arasında aşılamaq və onu gələcək nəsilə çatdırmaq və Ulu Öndərimiz haqqında bir aya yaxın demək olar ki, biz məktəblərə elan vermişik və onlar, şagirdlərimiz bu yarışmaya hazırlaşırlar, onun haqqında araşdırma aparırlar və o öyrəndiklərini daha da dərinləşdirirlər və gənc nəslin elmə, marifə, bu cür bilik yarışlarına həvəslərini artırmaqdır məqsədimiz.